Milli Məclisin Elm və Təhsil Komitəsinin yaz sessiyası üçün sonuncu hesabat xarakterli iclası keçirildi. Elm və Təhsil Komitəsinin sədri Bəxtiyar Əliyev yaz sessiyası çərçivəsində görülən işlərdən danışdı. Bildirdi ki, yaz sessiyası 7 iclas keçirərək 12 məsələyə baxıb. Ayrı-ayrı qanun layihələrinə Milli Məclisin Elm və Təhsil Komitəsi rəy vermişdir və bütün daxil olan qanunlar hər 3 oxunuşda komitədə müzakirə olunmuş və Milli Məclisin plenar iclasında müzakirə edilərək yekdilliklə qəbul edilmişdir. Eyni zamanda hesabat dövründə Elm və Təhsil Komitəsinə 115 müraciət daxil olunmuşdur. Yəni bu komitənin adına daxil olan müraciətlərdir. Və vətəndaşlardan komitəyə daxil olan həmin müraciətlərin 18-i təkrar müraciətlər olmuşdur. Daxil olmuş müraciətlər diqqətlə araşdırılmışdır. Çıxış edən millət vəkili Ceyhun Məmmədov müəllimlərin sertifikasiya imtahanında əldə etdiyi aşağı nəticələr barədə danışdı. Bu universitetlər açıqlansın görə bu universitetlər hansı universitetlərdir? Yəni bu gün biz sertifikasiyanı keçiririk. Bir tərəfdən də universitetlər tələbələri məzun edir. Yaxşı, biz əgər universitetlərdə təhsilin keyfiyyətini, məzmunun artırmayacaqsa və hər dəfə dövlət bu qədər vəsait sərf edəcəksə, yenidən nəticə belə olacaq, bu həqiqətən düşündürücü bir məsələdir. Onlar harada oxuyublar, haradan bu diplomu alıblar, necə bizim məktəblərə daxil olublar və işləyiblər. İndi müxtəlif müzakirələr aparılır, amma bu düşündürücüdür. Komitə iclası digər millət vəkillərinin çıxışları ilə davam etdirildi.